adlar da geyim kimidir. Bəziləri insana tam uyğun olur, bəziləri böyük, bəziləri kiçik. Ümumiyyətlə, adların insan taleyinə böyük təsirinin olduğu deyilir. Belə ki, ad daşıdığı məna ilə insan həyatına təsir edir. Tanışlıq zamanı ətrafdakıların insana ilkin münasibəti məhz onun adının necə səslənməsindən çox asılı olur. Son zamanlara qədər yeni doğulan uşaqların adlandırılması böyüklərə həvalə edilsə də, indi vəziyyət fərqlidir. Yeni nəslin nümayəndələri övladlarına xüsusilə Avropa millətlərinin və türk adları qoymağa üstünlüyü verir. Elə Mehdiyevlər ailəsi kimi. Adın nədir sənin? Melisa. Kim qoyub bu adı sənə? Atam. Bəyənirsən öz adını? Hə. Adın nədir sənin? Enes. Nə? Enes. Bax, kim qoyub bu adı sənə? Atam. Bəyənirsən öz adını? Hə. Olur ki, yoldaşların başa düşmürlər birinci dəfədən, ikinci dəfə demək məcburiyyatında olursan hərdən? Adım başa düşmürlər, ikinci cəhbəri məcbur olmam demək. Mütəxəssislər bildirir ki, xarici adların qoyulmasında əsas məqsəd cəmiyyətdə fərqlənmək istəyidir. Avropa və digər əcnəbi adların qoyulması halları son zamanlar geniş vüsət alıb. Bu məqam Xaçmaz rayon qeydiyyat şöbəsində müraciətlərdə də özünü qabarıq göstərir. Elə addır ki, məsələn, gülüş doğranda və yaxud da xarici addır. Məsələn, gəlib olub ki, müraciət edib ki, uşağıma ad qoymaq istəyirəm Avropa. Vətəndaşı çalışırıq fikrindən döndərməyə. Fikrindən döndərməyə çalışırıq, məcbur eləyəndə, yəni pis tərəflərin izah edirik ki, uşağa gələcəyinə gülüş doğuracaq, uşağı narahat edəcək. Yəni, istər-istəməz gəlir bu ad dəyişməyə çıxır ki, ad dəyişmək edirik. Uşaq üçün problemlər çıxarır. Lakin bu istək yaşlı nəslin nümayəndələri tərəfindən heç də həmişə müsbət qarşılanmır. Çünki yaşlı nəslin nümayəndələri ulu babalarının adını yaşatmaq məqsədi ilə yeni doğulan körpələrə çətin səslənsə belə ata və babalarının adlarını qoymağa çalışır. Gənc nəslin nümayəndələri isə daha müasir, xüsusilə dini, film qəhrəmanlarının və ya tanınmış insanların adlarına üstünlük verir ki, bu da fikir ayrılığına səbəb olur. Mütəxəssislər isə bu məsələyə fərqli yanaşır. Nənə baba sağ ikən öz adlarını nəvələrinə qoyurlar. Buna iki cür yanaşmaq olar, həm müsbət tərəfdən, həm mənfi tərəfdən. Müsbət tərəfdən budur ki, babasının, nənəsinin adını daşır. Mənfi tərəf odur ki, bir evdə hər ikisi dura-dura eyni adı daşıyırlar. Uşağa yanaşma bir başqa cürdür, ağsaqqala, ağbirçəyə yanaşma bir başqa cürdür. Bunda çağırılma məsələsində, adın çağırılmasında müəyyən problemlər yaşanır. Filoloq Fərzalı Ziyanur bildirir ki, əcnəbi adlarla milli adlarımızın səslənməsində bir çox fərqlər var. Belə ki, Azərbaycan adlarında vurğu sonuncu hecaya düşdüyündən əcnəbi adları da bu qayda ilə səsləndirməyə cəhd edirik. Nəticədə səslənmə çətin və ya xoşa gəlməz olur. Ancaq elə adlar var ki, xarici adlardır. Orada vurğu ön hecaya ya orta hecaya düşür. Məsələn, Ofelia ingilis adıdır, Telman alman adıdır. Telmana Telman deyirlər, Ofeliyaya Ofelia deyirlər və bu da səslənmədə bir xoşa gəlməz vəziyyət yaradır və hiss olunur ki, bu adlar bizim deyil. Yaxşı olar ki, adlar bizim özümüzün olsun və uşaqlarımız bu adlarla fəxr eləsinlər. Bəzi ailələrdə isə həmqafiyə adların qoyulmasına üstünlük verilir. Zamik, Samik, Ramik kimi. Bu da eyni zamanda arzu olunan hal deyil. Çünki adlar oxşar olduğundan ailə üzvlərinə müraciətlər zamanı anlaşılmazlıq və ya çətinliklər olur. Seçim insan əlindədir. Kim nəyi seçərsə, onu da yaşayar. Odur ki, övladınıza ad verərkən gözəl adlar seçin ki, həyatları gözəl keçsin.